Müdafiə Naziri Zakir Həsənov Zəngilan rayonunda Türkiyə ilə həmkarı Hulusi Akar ilə görüşüb. Gələn il Azərbaycan dövlət büdcəsinin gəlirlərinin 26 milyard 816 milyon manat olacağı gözlənilir. Dövlət rüsumu haqqında qanuna ediləcək dəyişikliklə Azərbaycana gətirilən avtomobillərin və telefonların qeydiyyatı ilə bağlı tutulan dövlət rüsumunun məbləği artırılacaq. Azərbaycanda 4432 məktəbdən 31-i distant təhsilə keçib. Azərbaycan ordusunun Türkiyəyə təlimlərə göndərilən 383 xüsusi təyinatlısı kursu uğurla başa çatdırıb. Əməkdar artist Elizabeth Osmanovu maşın vurub, vəziyyəti ağırdır. 3-cü ixtisas qrupunda bəzi ixtisaslar üzrə imtihan fənləri dəyişdirilib. Ceyhun Bayramov Ermənistanın Bərdəni raket atəşinə tutması ilə bağlı bu hərbi cinayətə görə cavabdeh olanlar məsuliyyət daşımalıdırlar, deyib. İngiltərədə iqlim aktivistləri Daxili İşlər Nazirliyinin binasına dırmanaraq etiraz ediblər. Böyük Britaniya Kraliçası 2. Elizabet BMT-nin iqlim dəyişikliyi konferansına qatılmayacaq.